Əhəd bəy, Amerika prezidenti Joe Biden'in erməni soyqırımı ifadəsi və bu ifadənin Türk dünyasına, ümumiyyətlə Azərbaycana, Qarabağa, Türkiyə təsiri ola bilərmi ki, qarşıdakı dövr ərzində biz növbəti qondarma bir erməni soyqırımından şahid olaq? Xatırlayırsınızsə, 24 apreldən bir gün qabaq Biden'la Erdoğan'ın telefon danışımı oldu. Biden'ın istəyilə bu başlıyor. Sonra ondan sonra Bloomberg etibarı mənbə istinadə xəbər yaydı ki, Biden ona görə zəng edib ki, Erdoğan'a ertəsi gün aprel 24-ü erməni soyqırım ifadəsini işləyəcək və Erdoğan'la əvvəlcədən bunu danışırlar. Və siz elə də oldu, ertəsi gün Biden erməni soyqırım, yəni soyqırım ifadəsini işlətdi. Amma ondan sonra fikir verdiniz mi? Erdoğan təpkisi o qədər güclü olmadı və sonra Amerikanın dövlət katibinin açıqlaması oldu ki, o məsələ, biz də erməni soyqırım sözünü niyə görə əmri istəyirdilər ki, Amerikan prezidentləri bu ifadəni işlətsin? Çünki Ermənistan Türkiyə təslimat tələbatı vardı və sanksiya təhlükəsi var Türkiyəyə. Amma Amerikan dövlət katibinin dediyindən sonra ki, bu soyqırım məsələsinin ki, Türkiyənin heç bir adiyyəti yoxdur, o Osmanlıya adiyyəti var. Bu artıq bilavasitə Türkiyənin üstündə təzminatı və sanksiyaların təhlükəsini götürdü Türkiyənin üstündə. Yəni ermənilər bu avusu da suya getdi, puç oldu. Və fikir verici Erdoğan da yəni, o qədər ciddi belə bir Amerikaya qarşı ifadələr işlətmədi. Çox görünür ki, biraz laxmış bir məsələ idi ki, biz bu ifadəni işlədəcəyik, amma nə sizə qarşı nə təzminat tələb edilməyəcək, nə də siz məsəl üçün sanksiyalar sizə qarşı sanksiyalardan istifadə edilməyəcək. Və bilirsiniz də bu Amerika prezidentinin ifadəsi hələ Amerika dövlətinin rəsmən erməni soyqırım tanıtına elan etməsinə anlamına gəlmir. Çünki erməni soyqırımının Amerikanın rəsmi tanınması ki, kongresin bu barədə, yəni ki, belə deyək, bu barədə səs verilməsi olsun və bu səs verilmədən sonra Amerika rəsmi erməni soyqırımı tanıya bilir. İstənin alı bu məsələləri biz görürsünüz, ermənilər də bu barədə mənələr bunu. Hətta mən sizə deyirəm, Amerika prezidentinin açıqlamasına paralel Rus patriarxatının rəhbəri Mitropol Polit Kiril durdu dedi ki, Osmanlı İmperiyasında xristiyan azlıqlar yaşayır və onlara qarşı heç kəs, heç bir qırğınlar törətməyib. Belə baxıb, belə baxanıb, çox belə maraqlı idi. Amma bilirsiniz ki, 1995-ci ildə Rusiya rəsmən erməni soyqırımını tanıyıb. Amma bu o anlama gəldi ki, görünür ki, Amerika prezidentinin soyqırım ifadəsi işlətməsi heç belə baxır. Nəyə ki, Türkiyənin, heç Rusiyanın belə maraqlarına uyğun gəlmədi və Rusiyanın özündə ermənilər var da, məşhur bilirsiniz, ermənilər var, media nümayəndələri və s. Heç onlar da bu məsələni belə deyək, toybarəm etmədilər, bu məsələni o qədər təhlük etmədilər və hansı aspektdən baxsaq, ermənilər bu məsələni gözləri dividendləri ala bilmədilər. Ermənistanda hazırlı seçki ərəfəsidir və seçki hazırlıq gedir. Nikol Paşinyanın namizədi yenidən irəli sürülüb. Baş verə biləcək istənilən dəyişiklik Qarabağa təsir edə bilərmi? Söhbət gedir 10 noyabr bəyannaməsinin pozulmasından və digər proseslərdən. Bilirsiniz, Paşinyan özünə inanmalıdır və həm də bu soyqırım məsələsi həm də onun üçün istifadə edilir. Biraz Paşinyanın mövqeyələrini də möhkəmlədir. Bilirsiniz, o ifadədən sonra Paşinyan istifa verdi və seçkilərə hazırlıq gedir. Bu həm də Paşinyan desin ki, bax, mənim dövrümdə erməni soyqırım ifadəsi istifadə elədi Amerikalı prezident və bu mənim xarici siyasətim olurdu. Bu seçkilərə həm də bir Paşinyana bir üstünlük vermək idi və Amerika tərəfindən və görünür Rusiya ona görə bu ifadəni çox belə sükütlə və sükut etirazı ilə qarşıladı. Yəni, burada həm də bir siyasi bir Paşinyana bir dividend vermək idi. Ola bilsin, bu həm də Türkiyə ilə razılığa gəlmişdir. Çünki Paşinyan seçkilərə qalib gəlməsi Amerikanın maraqlarına, ola bilsin, Türkiyənin maraqlarına cavab verir. Çünki Paşinyan bu saat Ermənistandan rasional siyasətçi kimi görünür. Azərbaycanla, Türkiyəyə bir münasibətdən gəlməsini istəyir. Paşinyan iqtidarında artıq səslər başlayır ki, səslər var ki, mövqələr var ki, Türkiyənin münasibətləri qurulmalıdır, Azərbaycanla münasibətlər qurulmalıdır, kommunikasiyalar açılmalıdır Azərbaycanla, Türkiyəyə və bu da görünür Rusiyanın maraqlarına o qədər cavab vermir ola bilsin. Və bu kontekstdən çıxırsə biz görə bilərik ki, seçkiyə qabaq Paşinyan favorit görünür. Baxmayın ki, müharibən olur, amma yenə favorit görünür və erməni xalqı yenidən Rusiya yönümlülərinin və Qarabağ erməniyyənin hakimində qayıtması qətiyyən istəmir. Baxmayaraq ki,
Rusya istəyir ki, Paşinyan qalib gəlsə belə köçərlərlə hakimiyyət bölgüsü baş versin və köçərlərə spiker verilsin. Rusya indi buna çalışır. Baş nazirdən Paşinyan edə bilmədilər. İndi istəyir ki, Paşinyan hakimiyyət bölgüsü eləsin Qarabağ klanının. Həm buna Paşinyan gedəcəkmi, getməyəcəkmi? Biz bunu yaxın gələcəkdə Ermənistanda baş verən hadisələrdə görəcəyik. Əhəd bəy, 9 may paradı keçiriləcək və Rus sülmələmanın iştirakı gözlənilir. Bu, Rusiyanın Azərbaycan növbəti əzələ nümayişi deyilmi sizin fikrinizsə? Təbii, Rusiya bununla siyasi mesaj verir. Siz Rusiya harada parad keçirsə, o demək, deyilir mənim nəzarətim, deyilir mənim deyilir, mən parad keçirəm. Amma rəsmən deyir ki, burada da var ümumi qarabədir, bu qarabədə Azərbaycanlardır, ermənilərdir, payı var bu sovetlər, bir gün sovet xalqlıq qarabəsidir. Rəsmən belə deyirlər, amma qeyri rəsmi Rusiya harada hərbi paradlarını keçir, Rusiya sikəri harada hərbi paradlarını keçir, harada ki, Rusiya nəzarətidir və bunu Rusiya göstərməsi ki, Azərbaycan var, bura mənim nəzarətimdir. Amma təbii Azərbaycan buna etiraz bildirməli. Azərbaycan çalışmalıdır, ən pis halda orada hərbi paradda Azərbaycan hərbi qulluqçuları İştirak eləsə və Azərbaycan bayrağı ilə bu düz o, çox az şanslı göründür ki, Rusiya buna imkan verəcək. Bu olmayan halda Azərbaycan Şuşada paralel olaraq Türkiyə hərbi qüvvələrinin bir parad keçirməlidir, bir marş paradı. Azərbaycan hakimiyyətinin nümayəndələrinin niyə etirazı olmur sizin fikrinizə bu parada? Ola bilsin, pərdə arxası danışanlar gedir. Pərdə arxası danışanlar gedir. Ola bilsin, Azərbaycan pərdə arxası bu hansısa tələblər Rusiya qarşısında qoyur. İndi o nəticə almayandan sonra ola bilsin, bəlkə nəsə Azərbaycanda rəsmi hansı addımlar atdı. Amma mən düşünmürəm ki, rəsmi buna Azərbaycan etirazı olacaq. Çünki rəsmi etiraz olsa, Moskva özünü heç nə olmamış kimi aparacaq ki, burada nə olar ki? Biz burada ümumi qələbəmizi qeyd edirik və burada Rus hərbi birləşmələri var, Rus mənamları parad keçirir. Və burada Azərbaycan narahat olmalı bir əsası yoxdur. Görünür, Azərbaycan bu cavabı bildikdə rəsmi etiraz bildirmə ola bilsin ki, bu qeyri-rəsmi kurularlarda, danışıqlarda Azərbaycan hansısa bu şeylə söz alıb və ona görə də etiraz bildirmə, o da ola bilir. Əhəd bəy, həmçinin 10 noyabr bəyannaməsinin şərtləri hələ də yerinə yetirilmir. Söhbət gedir, Naxçıvan dəhlizinə açılacaq, Naxçıvana açılacaq dəhlizdən və digər şərtlərdən. Gecikmirmi Azərbaycan bu proseslərin tezləşdirilməsi üçün? Bilirsiniz, Cumhurbaşqanı Əliyevin bu son müsahibələrinin birində maraqlı bir ifadə işlətdi ki, biz o dəhlizi açacağıq, onlar istəsələr də, istəməsələr də. Necə ki, Qarabağa biz onlardan dediyi qaytarıb, eləməli, biz güclə qaytaraq. Eyni də belə də olacaq, belə bir açıqlama, onu açıqlama erməliləri bəlkə narahat eləmişdi. Və sonra da Xankəndindən, bilirsiniz, Laçın dəhlizindən bir video gəldi ki, erməni eşalonları çıxırlar orada. Görünür, Azərbaycan pərdə arxası Rusiyaya, istər Ermənistana müxtəlif mesajlar verir, istər resmi, istər deyil rəsmi və ona görə də biz artıq hansısa məsələlərdə biz görürük ki, Rusiya geri çəkir, Ermənistan geri çəkir. Amma düzdür, tam istədiyimiz kimi deyil. Təbii ki, gecikmələr var, istər dəhliz məsələsində, istər erməni silahlarını Qarabağa tərk etmək məsələsində. Amma ümid edirik ki, yaxın müddətdə bu məsələlər Azərbaycanın xeyrinə həll edilməyə başlayacaq. Əks halda Azərbaycan güclə də belə olsa, keçmiş Dağlıq Qarabağ ərazisinin Rus sülh mənamlarının nəzarəti olan yerlərdə yüz yürüş siqsəsində qaytarmalı.